Mübarək Ramazan ayı nəfsinə qalib gəlməyin ayıdır. İnsanı bədbəxt qoyan, dünya və axirətdə bədbəxt edən nəfsin istəkləridir. Nəfsanın istəkləridir bu gün bu qədər cinayətləri, qətilləri, təcavüzləri, haram alara əl törədən. İnsanın nəfsi onu bədbəxt edir. Şeytanın da bizim nüfus tapmasının, onun vəsfi-səllərinin bizə təsir etməyinin yolu nəfsimizdir. Nəfsimiz güclü olmasa, nəfsimizin qarşısına ala bilməsək Şeytan bizi daha tez qıxır. Ona görə də mübarək Ramazan ayı nəfsə qalib gəlməyin ayıdır. Bu ayın mərifəti, bu ayı tanımağın yolu budur ki, bu ayda biz ac qalmaqla, oruç tutmaqla, gündəlik oruçdana haram olan yemək, içmək, qadın şəhvət və qəzəb bütün bunlardan çəkinməklə nəfsimizə qalib gəlmiş olaruq. Bir ay nəfsin ipi əlimizdə olur. Bizim nəfs yox, özümüz özümüzü idarə edirik. Nəfsə istəyəndə onun sözünü addımının qarşısın kəsərək. Ona görə də nəfsimizi qarşısın kəsmək bu ayda ən böyük ibadətlərdən, ən gözəl əməllərdəndir. Və Həzrət Əli (əleyhissalam) də peyğəmbərdən bu Ramazan ayında ən üstün əməli soruşanda, bu ayda ən üstün əməli hansıdır? Peyğəmbər davamında buyurur ki: "Bu ayda ən üstün əməl günahlardan çəkinməkdir. Günahların da mənbi, mənşəyi nəfsdir. Nəfsini qarşısın kəsən günahlardan uzaq olmuş olur." Bir hadislə söhbətimizi qurtarıram. Görün, nəfsinə qalib gələn insan oruc olan halda nələr qazanır? Peyğəmbərimizə Allahın salamı olsun, ona və əhli-beytinə belə buyurur. Hansı bir bəndə oruç tutarsa, elə bir bəndə yoxdur ki, oruc tutsun. Zə bu zaman başqası ilə söhbət zamanı nəsə ünsiyyət quranda onu təqdir etsin, ona nasizə desin. Onun haqqında pis söz içdesin. Təbiiidir, insandır, narahat olacaq. Nəyin əməlidir? O da əksini göstərməlidir. Cavabını verməlidir. Xeyr. Peyğəmbər buyurur. Bu zaman o belə desə: "İnni saim, mən orucam. Salam olsun sənə. Mən səni təqdir etmirəm. Sənə bu sözləri qaytarmıram." demirəm, necə ki, sən mənə dedin o sözləri. Nə gözəl əxlaqdır. Oruc olduğunu öyrə cavab vermir. Bu zaman Allah Taala belə deyir: "Mənim bəndəm digər bəndəmin şərrindən oruc vasitəsilə mənə pənah gətirdi." Oruc olduğuna görə günah etmədi. Mənə pənah gətirdi. Mən də onu cəhənnəm əzabından pənah verirəm və onu behesdə daxil edirəm. Öz behesdimə, öz cümlə elim ki, onu öz behesdimə daxil edirəm. Bu xüsusi bir məqamdır, öz behesdənməsi. Allah bizi nəfsimizə qalıb gələnlərdən qərar versin.